Yeni mallarımız da baxın 3 manat hadi hamısı. Hər cür gələn yeni mallarımız hamısı 3 manatdır. Hatta bu qiymətdir. Bu cür bir şeylər də yeni gəlib. Hamısı bax, türk mallardır, yeni gəlib. Hamısı da 3 manatdır bunların da. Çox adam bizə inanmır. Baxın, fabrikasına kimi göstərirəm. Süman Atadamsı. Türk mallardır.